Ermənistanın Xarici İşlər Naziri yenə sərsən fikri ilə gündəm olub. Naziri bildirib ki, Qarabağ Azərbaycanın tərkib hissəsi olmayıb və olmayacaq. Dağlı Qarabağın Azərbaycanın tərkibində olmasının gələcəyi yoxdur. Bu açıqlamanı Ermənistan Xarici İşlər Nazirliyinin rəhbəri Söhrab Naskanyan deyib. Erməni nazir əlavə edib ki, Qarabağ heç vaxt Azərbaycanın tərkibində olmayacaq. Hazır ki, ağır vəziyyət də təsdiq edir ki, Qarabağın Azərbaycanın tərkibində olmasının gələcəyi yoxdur. Həmçinin Qarabağ heç vaxt və bundan sonra da Azərbaycanın tərkibində olmayıb və olmayacaq. Statın sonu.